Qulillaha a'budu mukhlisan lahu dinini. Yolka şəkil çəkdirəndə şafta babayana şəkil çəkdirənlərə nəsihət edirəm. Ümumiyyətlə bir-büsəlməyə yaraşmaz halaldır ki, o bayramı keçirtsin və o bayramın hər hansı bir atributdraların atributların, atributların əks elətdirsin, istər evində, istər üzərində, istər miniyində. Və həqiqətən də çox ayıb olan bir şeydir ki, hər hansı bir müsəlman onlarla da hələ bir üstəli şəkil çəkdirir. Və bu artıq o bayramın iqrarına gətirir. Və o bayram da Allah təalanın dərgahında çox e, böyük bir günahdır. Çox böyük əzəmətli bir günahdır və Allah təala e, Allah təaliyə iftira axılır. Allah təaliyə böhtan atılır. Və Allah təaliyə evlad nisbəti olunur və bu bunların bayramıdır. Kim ki deyir biz həmrəylik keçirdiyin, nə bilinmir, hamısı yalandır. Həmrəylik keçirdirsən yaxşı, bəs yolca niyə qurursan? Uşaqlıqda baba nədir? Ay indi Acron Allah təala nə deyir? Quran içində buyurur ki: "Tekaduss semavatu yatafattar la minhu, və tenşaqqul ard və təxirrul cibalu an da'a lirrahmani velada. Və ma yənbagi lirrahmani an yettəxida velada." Az qaldı ki, səmalar parçalansın. Yer yarılsın. Dağlar un kimi əriyib tökülsün, nədicə Rəhmana evlad nisbət etdilər. Və həqiqətən də Rəhmana özünə evlad götürmək yaraşmaz. Baxın, bu əməldən az qaldı göy parçalansın, yer bölünsün, dağlar un kimi olub əzilib tökülsün, nədicə Rəhmana evlad nisbət etdi. Yəni bundan az qala yergöy dağıla bu iddiyadan, bu iftiradan. Sən isə gedib onun bayram keçirlirsən. O bayramın atributları ilə şəkil çəkdirirsən. Vallahi iyi, haram olsun.